Görkəmli elm xadimi Lütfizadənin 100 illiyi qeyd olunacaq. Axar nöqtəsi xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Milli Elmlər Akademiyası, Azərbaycan Respublikasının Təhsil Nazirliyi ilə birlikdə Görkəmli elm xadimi Lütfizadənin 100 illik yubileyinə dair tədbirlər planı hazırlayıb həyata keçirməlidir. Qeyd edək ki, bu ilin fevralında Lütfizadənin anadan olmasına 100 ili tamam olur. Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllə adlanan ərazidə yerləşən 2 mərtəbəli fərdi yaşayış evində baş verən partlayış nəticəsində xəsarət alanların şəxsiyyəti məlum olub. Redaktor Nüqtazın məlumatına görə partlayış nəticəsində 6 nəfər yaralanıb. Ələzova Simaya Mövlud qızı, 1968-ci il təvəllüdlü. Şükürzadə Xədicə Bəxtiyar qızı, 2006-cı il təvəllüdlü. Musayev Vüsal Firidun oğlu, 1983-cü il təvəllüdlü. Musayev Firidun Vüsal oğlu, 2009-cu il təvəllüdlü. Əliyev Emil Arif oğlu, 1989-cu il təvəllüdlü. Hüseynov Arif Əbülfəz oğlu, 1988-ci il təvəllüdlü. ATƏT Minsk qrupu yeni reallığa uyğunlaşmalıdır. Publika Nüqtaz xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Amerika Birləşmiş Ştatında yerləşən Aparıcı Beyin Mərkəzi Atlantik Konsulun virtual formatda keçirilən müzakirəsində çıxışı zamanı deyib. ATƏT Minsk qrupunun Azərbaycandakı reputasiyasına toxunan Hikmət Hacıyev onun aşağı olduğunu, bunun əsas səbəbinin isə təşkilatın 25 ildən artıq bir müddətdə münaqişənin həllinə real töhfə verə bilməməsi ilə bağlı olduğunu vurğulayıb. O bildirib ki, artıq ATƏT Minsk qrupunun bu münaqişə ilə bağlı keçmiş narrativləri işləmir. Çünki regionda situasiya tamamilə dəyişib. Hikmət Hacıyev ATƏT-in Dağlıq Qarabağın status məsələsini yersiz şəkildə qabartdığını, bunun isə Ermənistanda yanlış və gərəksiz gözləntilər yaratdığını bildirib. O Minsk qrupunun gələcəkdə müxtəlif layihələr vasitəsilə sülh quruculuğuna töhfə verə biləcəyinin mümkünlüyünü qeyd edib. Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini general-polkovnik Sergey Itrakovun başçılıq etdiyi nümayəndə heyəti Ermənistanda səfərdədir. Axar nöqtəsi xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Rusiya nümayəndə heyəti Ermənistan Müdafiə Naziri Vaqar Şak Arutyunyan və Baş Qərargah rəisi Onik Qasparyanla görüşüb. Pakistan İslam Respublikasının Xarici İşlər Naziri Məhdum Şah Mahmud Qureyşi ölkəsinin Azərbaycana dəstəyindən danışıb. Axar Nöqtaz Novator Nöqtaza istinadla xəbər verir ki, nazir yanvarın 24-də Pakistanın Pəncab əyalətinin Multan şəhərində keçirdiyi mətbuat konfransında deyib ki, onun ölkəsi daimə müttəfiqlik prinsipinə uyğun davranır. Nümunə kimi Xarici İşlər Naziri ötən ilin sentyabr-oktyabr aylarında Azərbaycanla Ermənistan arasında 44 gün davam edən müharibəni göstərib. Məhdum Şah Mahmud Qureyşi bildirib ki, Pakistan və Türkiyə Azərbaycanın işğal altında olan torpaqlarının geri qaytarılması işində açıq dəstək verib və 44 günlük savaşda qazandığı böyük uğurlara görə Azərbaycanı təbrik edib. Nazir bildirib ki, həmin dəstəyi Azərbaycan yüksək qiymətləndirib. Azərbaycan ordusunun zəfərini qeyd edərkən, vətəndaşlar küçələrdə Türkiyə ilə yanaşı Pakistanın da dövlət bayraqlarını dalğalandırıblar. Biz onlara bayraq paylamamışıq. Bu insanların səmimi duyğularının Pakistana bəslədikləri rəğbətin təcəssümüdür. Dövlət vəsaitlərindən səmərəli istifadə olunması üçün maliyyə inzibatlığının keyfiyyəti yüksəldilməli, maliyyə intizamı gücləndirilməli, nəzarət mexanizmləri sistemi təkmilləşdirilməlidir. Axar nöqtəsi xəbər verir ki, bunu Başnazir Əli Əsədov Azərbaycan Respublikası Prezidentinin tapşırıqları əsasında növbəti il üçün müəyyənləşdirilmiş prioritetləri açıqlayarkən bildirib. O qeyd edib ki, fiksal dayanıqlığın təmin edilməsi, davamlı olaraq büdcə xərclərinin optimallaşdırılmasını, qənaət rejiminin tətbiq olunmasını, artıq və səmərəsiz xərclərin qarşısının alınmasına tələb edir. Əli Əsədov bildirib ki, Prezidentin tapşırığına əsasən dövlət satın almalarının şəffaflığı və effektliyi təmin edilməlidir. Şişirdilmiş qiymətlərlə satın almaların qarşısını qətiyyətlə alınmalıdır. Trendlərin keçirilməsinə xüsusi önəm verilməlidir.
1991-ci ildən Azərbaycan Respublikasının işğal altındakı ərazilərdə qondarılmış separatçı terrorçu rejimin Rusiya tərəfindən xilas edilmiş dörd töküntülərinin başçısı Arayik Artunyan ötən gün yanvarın 24-də Xankəndindən Tərtər rayonunun işğal altında qalan Ağdərə şəhərinə gəlib. Yeni Sabah.az xəbər verir ki, erməni saytlarının yaydığı məlumata görə Arayik Artunyan rayonun qanunsuz rəhbərliyi ilə yığıncaq keçirib. Məlum qucaqda oturan xunta rəhbəri iclasda müharibədən sonraki vəziyyətdən evlərini itirmiş və Azərbaycan azad etdiyi rayonlardan gəlmiş ermənilərin rayon ərazisində yerləşdirilməsindən danışıb. Məlumatda separatçıların görüşündə Ağdərədə yerləşən erməni diviziyasının komandiri Karin Şakaryanın da iştirak etdiyi bildirilir. Ötən ilin 10 noyabrından etibarən Rusiya sülh məramlarının iştirakı ilə Dağlıq Qarabağa xeyli sayda erməni ailələri köçürülüb. Buna baxmayaraq Dağlıq Qarabağın Rusiya sülh məramlarının nəzarətində olduğu yerlərinə azərbaycanlıların köçürülməsi ləngir. Yeni Sabah.az xəbər verir ki, politoloq İlqar Bəlizadə azərbaycanlıların köçürülməməsinin texniki səbəblərini əlaqələndirib. Texniki məsələ ondan ibarətdir ki, bu illər ərzində ermənilər azərbaycanlıların yaşadığı evləri zəbt edərək orada yaşayırlar. İndi də güya həmin evlər onların adınadır. Azərbaycanlıların qayıtması üçün bu ünvanları dəqiqləşdirməli, sənəd tərtib etməliyik. Soydaşlarımız bu ünvanlara mütləq qayıdacaq. Heç kəsin buna şübhəsi olmasın. Politoloq burada təhlükəsizliklə bağlı məqamlarında olduğunu bildirib. Proses təhlükəsizlik şəraitində baş verməli və ardıcıllıq planlı şəkildə həyata keçirilməlidir. Təəssüf ki, regionda hər də separatçı qüvvələr fəaliyyət göstərir. İlk növbədə onlar zərərsizləşdirilməlidir. Nə qədər ki, Arayik Artunyan, Babayan və digərlər orada fəaliyyət göstərir, azərbaycanlıların həmin ərazilərimizə qayıtması bir qədər təhlükəli olacaq. Bu prosesin təmin edilməsində isə sülh məramlarda iştirak etməlidir. İlqar Vəlizadə bu məsələnin həllində Türkiyə hərbçilərinin də yer aldığı monitoring mərkəzinə ümid edir. Türkiyə sülh məramlarının gəlişi ilə monitoring mərkəzi fəaliyyətə başlayacaq. Monitoring mərkəzinin fəaliyyət istiqamətlərində biri də məhz azərbaycanlı məcburi köçkünlərin öz doğma el-obalarına qayıdışının təminatını və separatçı qurumların ləğv edilməsidir. Rusiya sülh məramlı qüvvələrinin Qarabağda antiterror təlimlərini keçirməsi birbaşa Azərbaycan ərazisində qanunsuz hərbi təlimlərdir. İlk növbədə sülh məramlı qüvvələrin belə bir təlim keçirməsi sual doğurur. Qeyd edim ki, bu kimi təlimlər onların missiyası ilə uyğun gəlmir. Yeni Sabah.az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə deyib. Politoloq bildirib ki, Rusiya bu təlimlərə fərqli don geyindirməyə çalışır. Rusiya sülh məramlı qüvvələri ilk gündən burada hərbi təlimlər keçirib, indi isə bu təlimlərə fərqli don geyindirməyə çalışır. Bu təlimlərlə sülh məramlı qüvvələr kimlərdən özlərini müdafiə edir? Hazırda Qarabağda üç tərəfli bəyannaməyə zidd olaraq silahlı, qanunsuz erməni silahlı birləşmələri fəaliyyət göstərir. Burada onların əsas planı Azərbaycana qarşı terror və təxribat həyata keçirməkdir. Son Hadru terror təxribatları buna sübutdur və bu təxribatlarda Azərbaycan əsir götürülən silahlı erməniləri haqlı olaraq terrorçu kimi mühakimə edir. Bu, beynəlxalq hüquq çərçivəsinə uyğundur. Məhəmməd Əsədullahzadə Rusiyanın erməniləri müdafiə etmək üçün bu addımı atdığını vurğulayıb. Rusiya antiterror təlimlərlə maraqlıdırsa, ilk növbədə burada silahlı erməni birləşmələrinə qarşı və onların buradan çıxarılması üçün antiterror təlimi keçirilməlidir. Yoxsa erməniləri müdafiə etmək üçün təlimlər keçirməklə haqlı olaraq onların fəaliyyətini destruktiv qiymətləndirilməlidir. Əgər silahlı erməni birləşmələri çıxarılarsa, regionda sülhün və təhlükəsizliyin təminatı kimi çıxış edə bilərdilər. Bununla da Azərbaycan ictimaiyyətinin dəstəyini alardılar. Amma Rusiya tərəfi vəziyyəti mürəkkəbləşdirir. Sülh məramlı kimi deyil, bir tərəfli olaraq ermənilərin müdafiəsini həyata keçirir. Bu kimi antiterror adında keçirilən təlimlərin əsas məqsədi buradakı hərbi kontingentin döyüş hazırlığını inkişaf etdirmək, həmçinin buradakı silahlı erməni birləşmələrinə təlimlər keçirməkdir. Azərbaycan üçün Qarabağ ətrafında bu situasiya mürəkkəb olaraq qalacaq. Amerika Birləşmiş Ştatları administrasiyasının erməni lobbisinin təhriki ilə müəyyən təzyiqləri, Fransanın erməniləri dəstəkləməsi,
Rusiyanın Qarabağda hərbi təlimləri göstərir ki, Minsk qrupunun üç həmsədri də birbaşa erməniləri müdafiə edir. Bu kimi təzyiqləri neytrallaşdıracaq addımlar, Azərbaycan və Türkiyə birgə siyasi hərbi ittifaqı möhkəmləndirilməsi, Pakistanla hərbi ittifaq müqaviləsi bağlanmalıdır. Azərbaycan və Türkiyə Rusiya sülh məramlı qüvvələrinin mandatının müəyyənləşdirilməsi üçün danışıqlar aparır. Müqavilə çərçivəsində burada olanların fəaliyyəti nizamlanmalıdır. Rusiya bu təlimlərindən bu kimi müqavilədə maraqlı olmadığını mesajını verir. Rusiya ilə belə bir müqavilə bağlanması oradakı separatizmə böyük zərb olacaq. Müqavilənin bağlanması Azərbaycanın Dağlıq Qarabağda vəziyyəti təyin etməsi deməkdir. Ona görə də bu il Rusiya ilə sülh məramlı qüvvələrinin fəaliyyəti ilə bağlı dəqiqləşdirilmələr aparılması və sənəd halına salınmalıdır, deyə politoloq xüsusilə vurğulayıb. Reket jurnalistlərinin murdarlıqlarını, hayasızlıqlarını, şərəfsizliklərini 4 ildir ki, öz üzərimdə daim görürəm. Tam səmimi deyirəm, qanuni yolla heç nə edə bilmədiyimdən dəfələrlə bu murdarların cavablarını layiq olduqları kimi verməyi özüm dəfələrlə düşünmüşəm. Ona görə ki, bu kaftar sürüsü şərəf, ləyaqət, namus, ailə nə olduğunu bilmədiklərindən daim o hisslərə toxunurlar. Normal insanlar isə bu şərəfsizliyi heç vaxt qəbul edə bilmirlər və etməyəcəklər. Çox təəssüf edirəm ki, bəziləri Aslan İsmayılov şəxsi intriqalarını ictimailəşdirir. Öz haqq hesablarını ictimailəşdirməklə həll etmək istəyir və s. fikirlər yazırlar. Şəxsi intriqalar ancaq şəxsi münasibətlərdən yarana bilər. Bu kaftar sürüsü ilə heç vaxt, heç bir şəxsi işim olmayıb, əksəriyyətini heç görməmişəm də və ola da bilməzdi. Çünki biz tamam başqa-başqa əxlaq sahibləriyik. Dəqiq bildiyim odur ki, vaxtilə bu murdar dəstəni Ramiz Mehdiyev Əli Həsənov üstümə qışqırtmışdı. Tapşırıq da olmuşdu ki, mənim başımı böhtan, təhqir və məhkəmələrlə qatıb, məndən problemli insan obrazı yaratsınlar, çərlətsinlər. Çox təəssüf edirəm ki, 5-ci kolonun başında duranlar öz əlaltıları ilə qisməndə olsa öz istəklərinə nail oldular. Pravda.az-ın xəbərinə görə bunu hüquqşünas Aslan İsmayılov deyib. Aslan İsmayılovun sözlərinə görə bu dəstə birinci növbədə dövlətə və xalqa təhlükəlidir. Ona görə ki, bunlar illərdir ki, cəmiyyətə əxlaqsızlıq, namussuzluq, şərəfsizlik aşılayırlar və bugünə qədər də heç biri cəzalanmayıb. Bunların 300 min manatı şərəflərini satacaqları, istənilən yalanı, böhtanı, tirajlayacaqlarını da hamı bilir və özləri kimləri bunların xidmətindən daim istifadə edirlər. Ona görə də cəmiyyət olaraq saflaşmaq, təmizlənmək istəyiriksə, onların hamısı ifşa olunmalı və onlara elə bir şərait yaradılmalıdır ki, bunlar insan arasına çıxmaqlarına peşman olsunlar. Özümlə bağlı olan məhkəmə araşdırmalarının hamısının TV kütləvi informasiya vasitəsilə işıqlandırılmasının tərəfdarıyam. Bu murdarlar və onları dəstəkləyən taylardan fərqli olaraq mənim cəmiyyət üçün gizlədiləsi heç bir nəyim yoxdur. İstənilən suallara da cavab verməyə hazıram. Məhz mən bir neçə müstəqil peşəkar jurnalistə də təklif etmişdim ki, tanınmış şəxslərin hamısını TV-lərə dəvət edib, onlar haqqında yayılan istənilən xəbərlərə cavab versinlər. Öz növbəmdə bu layihədə birinci olmağa həmişə hazıram. Bugün hakimiyyətdə olanlar anlamalıdırlar ki, baş verən biabırçılıqları adlarına yazdığımız Ramiz Mehdiyev, Əli Həsənov vəzifədə yoxdurlar və baş verənlərə bugünkü səlahiyyət sahibləri cavabdehdir.